Etmək bacarığı ilə həm yaşlılarından seçilir. Gəlin onu da yaxından tanıyaq. Yaşımdan Gəncə şəhər 4 çaylı musiqi məktəbinə, fortepiano sinifinə daxil olmuşam. 8 yaşım, səsim yaxşı olduğundan 8 yaşımda vokal sinifinə Respublikanın əməkdar artisti Tağzədə Kəmal Əməlmənin sinifinə daxil olmuşam. 3 ildir vokal sənəti ilə məşğulam. Hərbi hissələrdə və daxili qoşunlarda şəhər tədbirlərində iştirak etmişəm və bugünkü gündə də məmunam ki, vokal sənətində və Respublikanın əməkdar artisti Tağzədə Kəmal Əməlmənin tələbəsi olduğum üçün çox şadım. Aprel ayının 7-sindən 10-una kimi Gəncə şəhərində müsahibələrə qatılacam və layiqli yer tutacaqam inşallah. Sujetimizi izlədik və verilişimizi davam etdirik. İstəyirəm ki, dostlarımız bir Gəncəyə çoxlu salamlar göndərək. Hə? Gəncədən bizi izləyən dostlarımıza çoxlu salamlar göndəririk. Hal-hazırda onlar da bizi görürlər. Salam dostlarım və oyun oynayaq indi. Hə? Razısınız? Deməli, necə oyun oynayacaq? Mən bir söz deyəcəm. Məsələn, kitab. Sonuncu hərf hansıdır? B. B hərfi. Deməli, o sözlə başlayırsan sən, Nəzrin, deyirsən, həmin